Salam əziz izləyicilər. Bugünkü günün zakazı 2 ədəd kənd toyuğudur. Kəsilmiş, təmizlənmiş halda aparıb yiyəsinə təhvil verəcək inşallah. Allah qismət eləsin, ağız dadı ilə yesinlər. Kim istəyirsə bizə müraciət eləsin. Təmizlənmiş halda qapınıza çatdırılma eləyirik. Toyuqlarımızı alıb gəldik kəsim məntəqəsindən. Buna bax, sarılığına bax buna. Yaş yarımız toyuqlardır. Kilo yarım. 2 kilo 100. Kim istəyirsə bizlə əlaqə saxlasın. Xoruzlarımız bir aydan sonra olacaq, amma toyuqlar var. Nə vaxt lazım oldu, zakaz verə bilərsiniz. Kənd toyuğu. Yağı üstündə il yarımlıq kənd toyuğu, sapsarı.